3 sot torpaq sahəsində kupçalı 2 mərtəbə 6 otaq həyət evi satılır. Mərtəbə arası monolit betondur. Sənəd həm evin, həm torpağın kupçasıdır. Həyət qapısı jalüz qapıdır, yolu asfaltdır. Həyətdə sanitar qovşağı və manqalı da var. Evin dörd bir tərəfinə keçid mümkündür. Ağac və güllər də əkilib. Qarşısında iki eyvanı var. Yerləşmə yeri Sabunçu rayon Maçdağı qəsəbəsidir. 293 nömrəli məktəbin arxa hissəsidir. Həyətə də 2-3 maşın rahatlıqla daxil olur. Hal-hazırda evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Qiymət 163 min manat. Dəhliz yerüstü poldur. Solda mətbəx. Mətbəxdən sonra dəhlizdən solda bir yataq otağı. Sağ tərəfdə qonaq otağı. Dəhlizin sonunda sağda hamam və sanitar qovşaq ikisi birlikdə, yeri də istip oldu. Və bura ikinci mərtəbənin dəhlizi, dəhlizdən də otaqlara paylanılır. Sol tərəfdə hamam sanitar qovşağı. Sağda bir otaq, ikinci yataq otağı, üçüncü otaq. Bu yataq otağından da eyvana çıxış var. Və qonaq otağı. Qonaq otağından da eyvana çıxış var. Qiymət 163 min manat. Sənəd kupçadır. Yerləşmə yeri də Maçdağı qəsəbəsi.